Həkim özü düzəltdiyi burnu xəstənin üzünə transplantasiya edib. Minskdə plastik cərrahlar pasientin əlində büyüdülən burnu xəstəyə köçürüb. Qeyd olunub ki, həkimlər ağır zədədən sonra xəstənin üzünü sözün əsl mənasında yenidən yığıb. Xəstəxanadan bildirilir ki, burun transplantasiyası əməliyyatı 12 saat davam edib. Əməliyyata rəhbərlik edən cərrah Dmitri Ladutko qeyd edib ki, bundan sonra bir il ərzində xəstənin göz qapaqları, dodağı və dişləri düzəldiləcək.